Revmatoid artrit və onun digər artritlərdən fərqi, müdaxilə olunmasa fəsaddarı nə ola bilər? Düzgün müalicə aparılmadığıqda xəstəni nə gözləyə bilər? Revmatoid artrit tam müalicə olunurmu? Mayo Clinic-in Vertex Ribmatoloji və Osteopatia mərkəzinin rəhbəri, revmatoloq osteopat Əli Əlizadə izah edəcək. Velişimizə yeni qoşulan tamaşaçılarımızı salamlayırıq və qonağımızı təqdim etmək istəyirəm. Qonağımız Mayumut Klinikası ndə fəaliyyət göstərən Vertex Reumatologiya və Osteopatiya Mərkəzinin rəhbəri Əli Əlizadədir. Xoş gəlibsiz, doktor. Xoş gördük. Və üçün. əgər həkimlə əlaqə saxlamaq istəsəniz, 050 367 41 47 nömrəsinə zəng edə bilərsiniz. Eyni nömrəni 077 ilə də yığmaq olar. Doktor, siz gəlibsinizsə, demək ki, bütün suallarımıza cavab tapacağıq bu gün. Öncə İstədim revmatoid artrit haqqında məlumat verərdiniz. Bu nə xəstəlikdir? Bəlkə də bizi izləyən tamaşaçılarımızdan kimsə ilk dəfə bu xəstəliyin adını eşitdir. Yaqın öt eşidibdi nə olduğunu dəqiq bilmir. Hə, bu ikinci variant daha reallıdır, çünki Bəli. bu xəstəliyin adını eşitməyən ə, çox az sayda insan tapa bilərlər, amma o xəstəliyin nə olduğunu bilməyən çoxlu sayda insanlar Bəli. var. Əvvəla ə, bir çox hallarda ə, ümumiyyətlə reumatoid artrit dediyimiz autimmun bir xəstəlikdir. Autimmun xəstəliyi nə deməkdir? Ee immun sistemin keçənləşdirişlərimizin bizindəki bir xəstəliyindən ankilozlaşan spondilit artritdən danışmışdıq. O da autimmun immun xəstəlikdir. Ee, i̇mmun sistemin e, çaşması deyək. İmmun sistemin e, yəni yolunu çaşıb Bəli. Biraz da çovut ifadələsək başı xarab olub, immunitet sistemi B neçənə? Bəli, bəli B neçənə öz toxumasını ya toxuma kimi qəbul edir. Öz özünə vuruşur. Bəli, ıı, biraz da belə çobud ifadəlesək, bir qoşunun daxilində elə bilən dava düşüb, ıı, qoşunun içərisində əsgərlər bir-birini öldürür. Daxili müharibəsi də deyə bilərik. Vətəndaş müharibəsi də deyə bilərik. Bəli. Vətəndaş müharibəsi biraz fərqli olur da, fərqli partiyalar olur, fərqli bəli. əqidəni sahibləri olur. Amma burada da, burada axı eyni əqidədə olan insanlar bəli dağlaşması, vətəndaş müharibəsi də deyil. Yəni eyni amala xidmət ediyən toxumalar bir anda bir-birinə düşmən kəsilir. İmmun autimmun sistemdə immun sistemin deməli immunitetin bir lazım olan istiqamətə deyil, bir çevrilmiş istiqamətə özü özünə qarşı mübarizə aparması hadisəsi baş verir. Bunun kimlərdə baş verir? Bunun səbəbi bütün dünyada elmə məlum deyil bu mus autimmun e, xəstəliyinin başlanğıcı nədən başlanır, niyə başlanır, hansı formada başlanır? Hə, ankilozlaşan spondilitdə, bixdirivdə bilinir ki, bu irsi bir də psariatik artritlərdə, psariaz xəstəliyində o da autimmun xəstəlikdir. E, burada irsi ötürülən xəstəlikdir, mütləq qaydada nəslədən nəslə ötürülür. Amma digər autoimmun xəstəliklərdə irsi meyllilik ola bilər. Məsələn, bütün xəstələr müraciət edəndə birinci sualımız olur ki, bəli, nəslədə belə bir xəstəlik varmı? Xəstəlik diaqnozu qoyulması üçün. Əgər nəslədə belə xəstəlik varsa, oynaq ağrıyanda bu xəstəlikdən şüphelenmək olar, ola bilər. Amma yenə də o demək deyil. Burda çətinlik məsələsi nə daşıyır? Bu xəstəlik başlanğıcda reumatoid artrit xəstəliyi başlanğıcında 3-6 ay, bəzən hətta 8 ay, eee, diaqnozun qoyulmasında çətinlik törənir. Bir çox başqa xəstəliklərlə onu e, müqayisə eləmək lazım gəlir. Bu da həm vaxt aparır, o itirilən vaxt dərzində xəstəlik daha da ağırlaşa bilər, oynaq ağrıları daha da kəskinləşə bilər. Bu da xəstəni narahat edir, incidir, oynağın şişkinliyi, hərəkətin məhdudluğu və ona görə də bu xəstəlik də irsi meyllilik axtarılır amma irsən keçən ötürülən xəstəlik deyil. Hə hansı xəstələrdə daha çox rast gəlinir? Bütün dünyada bu xəstəlik 60-75% hallarda daha çox qadınlarda rast gəlinir. E, digər ne, hallarda bəli 25-40 yani. faiz hallarda e, kişilərdə rast gəlinir. Bəxtsiz deyilsiniz. Yəni buna bəxtsizlik demək olmaz. Niyə ki ötən verilişimizdə bəxtirəb xəstəliyindən danışanda deyirsiz, nə yaxşı qadın doğulmuşuq. Bəli, bəxtirəb xəstəliyi daha ağır xəstəlikdir. Nəçir reumatoid artrit və yaxud da ki psariatik artrit daha ağır xəstəlikdir. O kişilərdə daha çox olur və qadınlar arasında rast gəlməsinin səbəbini də onlar əsaslandırırlar ki, elmi olaraq qadınlarda hormonal dəyişikliklər, hormonal balansda disfunksiyalar ə, daha tez-tez baş verə bilər. Rast gəlmə tezliyi daha yüksək olur. Ona görə də bunun qadınlar arasında rast gəlmə tezliyinin də yüksək olması onunla əsaslandırılır. Ona görə də doktor qadınların yoxdur. nə istədiyini heç kəs bilmir. Hər gün nə səs deyir? Yox, hər gün nəsə istəsələr yaxşıdır qadınlar hər saniyədə mümkün nəsə səstilin. nəsə tamamilə fərqli bir şey Bəli. istəyə bilərlər. Ona görə bizi başa düşmək belə çətindir. Çətin deyil, sadəcə mümkün deyil. Mümkündür, <laughs> siz sayılır. Yəni bütün dünyada Bəli. belədir, bütün dünya qadınları belədir, tək bizim qadınlarımız deyil. O zaman Bə... bir qeyd edəm mən eləyim, bir kənara çıxmad olsun. Deyirlər ki, qadın başa düşülmək üçün deyil, qadın sevilmək üçün də doktor. Bəlçə də ona görədir ki, bəli, ə, qadınlar... başa düşmək olmaz, heç onmasa sevsinlər. <laughs> <laughs> çıxış yolu yəqin ki, yəqin ki, çıxış yolu orada tapılır, yoxsa başqa dillərini üzüblər baxım. Başqa bir, başqa bir kompromisə getmək biraz ə, bəli. bəli. Bu qadın-kişi məsələləri həqiqətən də böyük ə, xəstəliklərin gedişatında da rol oynayır ə irsi meyllilik olduqda, yəni orda irsi meyllilik varsa, artıq orda cinsiyetin üzərinə ağırlıq kişi və ya qadın olması, ailədə doğulan uşağın kişi oğlan və ya qız olması üzərinə çox yük düşür. Onu da qeyd edəliyik ki, elə anadan doğulma ehtimalı belə qadınlar arasında daha yüksəkdir qız uşaqlarının doğulma ehtimalı 53%, faiz, oğlan uşaqlarının doğulma ehtimalı isə 47% təşkil edir. Orda qız uşaqlarının doğulma ehtimalı da yüksəkdir. Bu da qadınların ben. bir üstünlüyü deməkdir. Hə, bütün bütün təbəqələrdə üstünlüklər ben. var qadınlar tərəfindədir. Kişilər tərəfində bir üstünlük bir şey yoxdur. Ə, əgər fiziki gücü nəzərə almasaq, o da üstünlük sayılmaz. Nə yaxşı ki sayımız çoxdur. E, yox, təkcə sayı deyil, başqa üstünlüklər də var, genetik üstünlüklər də var, xromosom səviyyəsində üstünlüklər də var qadınlar arasında. Qadınların kişilərə nisbətində. Bu verişdən sonra qadın tamaşaçılar sizi bir başqa çox seveyəcəklər, doktor. <laughs> Sağ ol. Sağ ol. Yox, bu yəni mən, mən kəşf edə biləmirəm. Bu yəni Kəşf eləməsiz də siz bunu deyirsiz də, biz sizdən eşidirik. Ee, revmatoid artrit Bəli. zamanı e, nə baş verir? İltihab nəticəsində oynaqlar zədələnməyə başlayır burada mən bir çox verilişlədə də ifadə etmişəm. Oynaqların zədələnməsi əsasən başlığı kiçik oynaqlardan, ağrılar da kiçik oynaqlardan başlayır. Bu 60-70% hallarda əl oynaqlarından başlaya bilər, digər halda isə ayaq falang oynaqlarından, ayaq barmaqlarının oynaqlarında ağrılar başlaya bilər. Bu mütləqdir. Rematoid artritlər üçün bu spesifik bir xüsusiyyətdir mütləq qaydada kiçik oynaqlardan amma bir məsələ var ki bu kiçik oynaqların ağırları bəzən o qədər səthi ağırlar uçucu ağırlar olur ki insanlar onu hiss eləmir. Böyük oynaqlar ağrıyanda artıq onun fərqinə varırlar. Məsələn, ə, hansısa bir barmaq zədələndi, sonra digərsini metrik bir barmaq, o birisi barmaq, hə, səhər-sər yuxudan duranda bir az rigidlik olur. Ə, bu xəstəlin ləng keçişli forması. O qədər asasta inkişaf edir ki, xəstələr bəzən buna fikir vermirlər. Səhər-sər duranda yarım saat, 15 dəqiqə bə, ola bilər 1 saat Əllərdə bir az rigidlik baş Bəlir. verir. Buhovlanma deyirik bunun adına. Doktor, onda da deyirlər duz yığılıb oynaqlarımda. Orqanizmdə duzun yığılma, ə, mən bilmirəm o o məfhumu kim kəşf edib Azərbaycanda. Yəni oynaqda ümumiyyətlə duz olmur. Duzun? Onurum ətdə oynaqdadır. Xeyr, ümumiyyətlə oynaqda duz istiot olmur. Bəlir. O oynaqda ostefitlər toplaşa bilər konsentrasiya şəklində. Hə, bunun da duzla, bizim xörək duzu ilə duzu çox yedim deyə belə oldu deyə bir bir əlaqəsi yoxdur. Ümumiyyətlə yanlış məfhumdur. Və duzum var deyib özünü masaj etdirənlər var, özü-özünü masaj edənlər var ki, oynaqlarımda duz var, masaj edirəm ki, açılsın. Yəni masajın da oynaq oynağın osteofitlərə belə daxil yoxdur. Masaj ümumiyyətlə tibbi prosedur deyil. Rahatladıcı saunalarda, istirahət mərkəzlərində, sanatoriyalarda istifadə. Yəni dünyanın heç bir yerində heç bir adlı sanlı klinikada, hətta ən geridə qalmış klinikadan gedirsən, klinik da Bə belə ə, masaj proseduruna rəssiyələ bilməzsiniz. Yəni yoxdur belə Ona şey. Ona görə də əziz tamaşaçılar, oynağımda bir problem var deyirsizsə, oynığıma yəqin duz-duz yığılıb fikri ağlınıza gəlirsə, qətiyyən bu duz deyil. Doktorumuz qeyd edir və mən də altını xətt çəkirəm, oynaqlarda duz yaranmır və bu oynağımda ağrı var. Masaj etdirim keçsin, sağalım deyirsizsə, bu da sadəcə əsassız atılan addımlardır. Masajın heç Bəli, bir müalicəvi əhmiyəti yoxdur. Rahatlaya Doktorunuz bilər. İnsan rahatlaya Bə. bilər. Yəni o demək deyil ki, amma o alça etməz. Yox, o amma yəni bilirsiniz Problem o qədər dərin toxumalarda gedir ki, hansı əzələni masaj edib rahatlaşmaqla burada hansı nəyinsa müalicəsindən söhbət gedə bilməz. Müalicə etdim, sağaldım. Hə ağrın ağrı bir neçə gün kəsilə bilər. O da əgər bədəndə iltihab prosesi yoxdur. Yoxdursa, optimum proses zamanı bədən bütün orqanlarda kəskin iltihab prosesi gedir. Amma ağrılar oynaqlardan başlayır. Başla, başlanğıc fazasını oynaqlardakı iltihabdan. Çünki birləşdiririk ki, kiçik bir, oynaqların birləşdirici toxumasında ilkin iltihab proses baş verir, oynaqlar şişməyə başlayır və mütləq qaydada ikinci, üçüncü falanqadan və ya bilə oynaqından başlayə bilər, birinci falanqadan qədər əgər ağrılar varsa. Bu, reumatoid artrit ola bilməz. Çünki reumatoid artrit birinci falanqadan başlanmış, başlayə bilməz, mümkün deyil. Və bir oynağın bir falanqasında zədələnmə, iltihab, şişkinlik varsa, əgər reumatoid artritdirsə, bir müddət sonra digər ə, əlin digər barmağının eyni oynağında, eyni falanqada ağrılar, şişkinlik onun simmetrik olaraq digər oynaqda da onun başlaması vacibdir. Bəzi hallarda bütün oynaqlarda başlaya bilər, bəzi oynaq, bəzi hallarda isə 1-2 barmaqda, 1-2 barmaq bu əldə zədələnə bilər, 1-2 barmaq bu əldə zədələnə bilər. Amma mütləq qaydada simmetrik olmalıdır. Bir e, bir barmağın evet. zədələnməsi 3 ay, 5 ay, 1 ildir, bir barmağın falanqasında zədələnmə varsa, digər falanqa sağlamdırsa, burada reumatoid artritdən söhbət gedə bilməz. Bir şeydə nüansı da qeyd eləmək istəyirəm ki, bir çox insanlar Ə, Azərbaycanda bilirsiniz, elə ə, hava dəyişdi, hansısa oynaq ağrıdır və ya səhər yuxudan durdu. Bəli, bu revmatizmam var sözü bir az çox dəbdə olan sözdür. Bu revmatizmam var sözünə bu dediyim reumatoid artrit xəstəliyinin əsla daxil yoxdur. Ümumiyyətlə revmatizma adında elmdə, heç bir ədəbiyyatda revmatizma adında bir xəstəlik yoxdur. Bu bir mifdir. Kəskin revmatik qızdırma ola bilər ki, hansı ki ə, bu ə, bəlli inflamasiya nəticəsində baş verən bir xəstəlikdir və bu xəstəliyində çox kəskin ağrılar olur, amma oynaqlarda əyilmə, dağılma, şişmə, yağış yağanda ağrılması. Onla bağlı söz vermək istirdim. Bizdə belə bir təsəvvür var toplumda. Deyir oynaqlarım ağrıyır, yəqin yağış yağacaq və yağış da yağır doktor. Yox, yəni sinoptik insanlar Bəli, onu hiss edir. Mütləq həssas, həssas insanlar, bu Bunun revmatizmlə əlaqəsi yoxdur. Mən demirəm elə adam yoxdur. Amma insanla... revmatizmlə əlaqəsi. Revmatizmlə əlaqəsi bə. yoxdur. Revmatik xəstəliklərlə əlaqəsi yoxdur. Burada bir çox, hətta hormonal problemlər zamanı belə bu cür meteyəhsas insanlar ola bilər. Kardiyoloji xəstəliklərdə bu meteyəhsaslıq əmələ gələ bilər. Bəzən hətta autoimmun xəstəliklərin gedişində düzgün müalicə almadıqda, biraz osteoporitik problemlər baş verdikdə belə bu meteyəhsaslıq baş verə bilər. Yəni bunun bunun bu xəst bu problemin adını revmatizma qoymaq əsla heç bir çərçivəyə sığışmır. Hə. Heç bir anlamı da yoxdur. Nə elmi, nə praktik heç bir anlamı olmayan bir məsələdir. Bunun revmatizmla əlaqəsi yoxdur. Kəskin revmatik qızdırma ilə də əlaqəsi yoxdur. Revmatoid artritlə də əlaqəsi yoxdur. Mən revmatizma adında da bir hə. xəstəlik yoxdur. Bunun üçüncü bir forması yoxdur. Bəli, hə. hə, revmatik xəstəliklər qrupuna aid olan xəstəliklər var. Onların da ə, ə, bəzilərində ola bilər bu sinoptik həssaslıq, metabolik həssaslıq mümkündür, amma yəni o da reumatizm demək deyil də. Bu, hər xəstənin özünün adı var. Nə qədər əslində doğru bildiyimiz yanlışlar var, doktor. O yəni qədər... bilirik, inanırıq, bu belədir amma halbuki heç bir tibbi əsası yoxdur. Yəni hələ də bəlkə də biz izləyən tamaşaçılarımız arasında da elələri varsa yazın, xahiş edirəm kommentə gələn verişdə mən onu oxuyum. Bəli, yağış yağır, oynaqlarım sızıldır. Mən revmatizm var, özümün də revmatizm var, övladlarımda revmatizmi var deyirlər. Mən yəni, özləri özlərini bilə bilər. Biz verişdə ancaq elə suallarınıza cavab verərik, o Növbəti verişimizdə <laughs> mütləq, bəli, ancaq suallarımıza cavab verərsiz. Cavablandırarız inşallah bu oynağın zədələnməsi insana nə yaradır? Səhrz buxovlanması, səhr yuxudan duranda xəstə oynaqlarını işlətməkdə çətinlik çəkir. Bir qədər sonra gün ortaya qədər, ən uzaq gün ortaya qədər oynaqların fəaliyyəti bərpa olur. Bəzi ağrılışmış formalarda axşama doğru, axşam 7-dən 8-dən sonra ağrılar yenidən arta bilər. O da biraz asılıdır gün ərzində insanın nə dərəcədə e, hərəkət eləməsi, iş rejimi, həyat tərzindən çox asılıdır. Ümumiyyətlə bu xəstəliyin ağrılışma dərəcələri həyat tərzindən asılıdır. Bir müddət sonra düzgün müalicə almadıqda və yaxud da ki ümumiyyətlə müalicə almadıqda kiçik oynaqlardan ağrılar artıq böyük oynaqlara keçir. Böyük oynaqlar halsızlardır. Məsələn, əl darağında, barmaqlarında ağrılar başlayıbsa, düzgün müalicə almayıbsa, ağrı kesicilərlə gününü yola veribsə, sonrakı etapda xəstənin çiyin oynaqlarında bazı oynağında və diz oynaqlarında ağrıların iltəhabın başlanması mümkündür. Bu da ilkincə əvvəl bir dizdə, sonradan digər dizdə və yaxud da ki eyni anda hər iki dizdə oynaqlarda şişkinlik, ağrılar başlayə bilər. Ona görə bayaq dedim ki, lək gedişli formasında bu xəstəliyin lək yarımkəskin kəskin gediş forması var. Lək gedişli forması bəzən çox asanlıqla irəliləyəndə xəstə barmaqlarında olan ağrılara o qədər fikir vermir, sonradan dizdə və yaxud da ki, bazı oynağında hərəkət məhduduluğu əmələ gəlir şişkinlik, ıı, istilik, hərarət, yerli hərarət baş verəndə ancaq həkimə müraciət eləyirlər. Amma bunu ilc öncədən müraciət eləsəydilər, xəstəlik buxovlanma davam eləyə bilər, digər oynaqlar şişməmiş, qarşısı alınabilərdi. Artıq ikinci etapda digər oynaqlar zədələndikdə artıq proses prosesə digər sağlam oynaqlar qoşulmuş olur. Bir az ağrılashandan sonra artıq bu çanaq oynağı prosesə qoşulur. Ayaq oynaqları, ayaqda əyilmələr, xəstə ayağını yerə düz qoya bilmədiyi üçün oynaqlarda deformasiyalar, sonradan diz oynaqlarının deformasiyaları, bar barmaqlarda kontrakturalar formalaşıb. Kontraktura nədir? Artıq barmaqların bir neçə barmaq və ya hətta ki hamısı tam fəaliyyətini daşıya bilər. Həm də görüntü olaraq çox belə dəhşətli bir şey, bir görüntü, bəcər, olur, bir görüntü alır. E, oynaqlarda həm kontrakturalar əmələ gəlir, yəni barmaq ya axıra qədər büklə bilmir, ya hə. da axıra qədər açıla bilmir. Və biraz da deformasiya artanda artıq oynaq kapsulası tamamilə dağılır. Murc üzgəci deyiləm, bir üzgəc e, pəncə baş verir. Yəni barmaqlar e, həmişə çölə doğru hə. lateral tarafa eğilmiş form alır. Yani parmaklar belirli bir forma alır. tam əyilmiş bir formada, hə. e, hərəkət məhdudluğuna gətirib çıxarır. Bu xəstəliklər yenə də deyirəm, əgər doğru düzgün müalicə almazlarsa 1-ci dərəcəli əllilik dərəcəsinə qədər ağırlaşa bilərlər. Yəni belə mümkünsümdür doktor. O barmaqlar çünki zaman-zaman biz görürük sosial mediada paylaşımlar, barmaq tam deformasiya olunubdur. Yəni öz şəklini itiribdi. Baxanda insan dəhşətə gəlir. Düzgün müalicə ilə yenidən bərpə etmək olunur həmin barmaqları. Düzgün müalicə ilə Əgər barmaqda umoj üzcəcələri baş veribsə, o zaman ancaq e, cərrahi əməliyyatla tam bərpa etmək mümkündür. Bəli, busa cərrahiyyə e, çox yüksək inkişaf edib, Azərbaycanda da həmçinin onu cərrahi əməliyyatla e, tam tamamilə bərpa etmək mümkündür süni oynaqların qoyulması vasitəsilə. Həm dizlərdə, həm bu tərəfdən barmaqlarda. O şişkinliklər də azalır. O şişkinlikləri tamamilə müalicə, nə qədər ki, orada şişkinlik var, zətn əyilmə yoxdur deməkdir. Bəli. Əsl müalicə o dövrdə aparılmalıdır ki, o əlməyə qədər gedib çıxmasın. Diz oynaqlarında, bu çanaq oynaqlarında həmçinin oynaq boşluğunda e, sinovial mayedə qidalı maddələrin miqdarı azalır. E, bu burada da artrozlar baş verir. Mən bir verilişlərimizin birində sizinlə artrozlar barədə söhbət edəndə demişdim ki, iltihablı proses nəticəsində də artroz baş verə bilər. Digər e, hormonal dəyişiklik nəticəsində, yaşın e, keçməsi nəticəsində, idman travmaları nəticəsində artrozların baş vermə ehtimalı çoxdur. Amma səbəblərdən biri də iltihab nəticəsində artrozun baş verməsidir. Amma burada gedişatı fərqli olur. Məsələn, üzr istəyirəm Diz oynağında digər dizi götürək. Diz oynağında zədələnmə varsa, birbaşa qığırdaq toxumasında hansısa zədələnmə baş verir və bir, bir müddət sonra artıq qığırdaq toxuması zədələnməsi nəticəsində diz oynağının hərəkətliliyində məhdudiyyət baş verir. Və məhdudiyyət baş verdikdə, verdiyinə görə də sonradan artıq deformasiya sahəsi böyüyür və artroz baş verir. Və yaxud yaşla əlaqədar deformasiya baş verəndə sümük toxumasında Ə, ozaqlı osteoporoz getdiyinə görə qığırdağın qidalanması zəiflədiyinə görə çökmələr baş verir və nəticədə artroz baş verir. Sinoviya mayenin iltihabı zamanı isə sinovial maye nə deməkdir? Ə, oynaq kapsulası olur, kisə şəklində. Onun içərisində oynaq qığırdağını qidalandıran maye olur, sinovial maye. Qığırdaq toxuması qanla qidalanmır. Qığırdaq toxuması qidalanır həmin sinovial mayedə olan qidalanma maddələri sormaq vasitəsilə. Həm özünə hopdurur və qidalanır, öz ıı, yaşamını davam etdirir. Həmin sinovial mayedə iltihab form iltihab formalaşdığına görə qığırdaq ıı, qidalı maddə tapa bilmir, çətinlik çünürədir. Çünki artıq iltihab formalaşıb. Və iltihabın içərisində qidalı maddəni tapa bilmədiyi üçün orqanizm özü qığırdağı zədələnmədən qorumaq üçün iltihab sinovial mayenə artırır. Bu kompensator bir funksiyadır. Yəni orqanizm öz özünü kompensasiya eləməyə, qorumağa çalışır ki, oynaq zədələnməsin. Şişkinlik artdıqca, orada qidalı maddələrin miqdarı artır, qidalı maddələrin miqdarı artdıqca iltihab daha da artır. Çünki iltihab da həmin qidalı mühitdə çoxalır, artır. Elə bilşik orqanizm oynağı qidalandırmaq qıd üçün e, sinovial mayeni artırır, o da elə iltabın da işinə yarır, o da artırır. Əgər lazım olan dərman preparatlarını düzgün müalicəni almasa, iltab art-artı gedir. Bu zaman həmin e, iltabı prosesi iltablılaşmış sinovial mayenini çəkib yerini hansısa ə, iltabı dayandıran hormonal dərman preparatını yeritmək kömək eləyirmi müvəqqəti? Heç bir köməyi yoxdur. Yəni dünya praktikasında da bu artıq istifadə olunmayan bir metoddur. Bu metod ə, özünü doğrultmadı. Çünki uzun illər boyu bunu eləyirdilər. Çünki dalbadar bir neçə indi bir dəfə olunmaqla problem törənmir, amma dalbadar bir neçə dəfə həmin sinovial mayeni çəkilərək, çünki sinovial maye çəkildi, ora hansısa hormonal dərman preparatı yeridildi ən yaxşısı da 15-20 gün, 1 ay çəkə bilər. 1 ay sonra yenə həm məsələ baş verir, həmin problem olur. Baxmayaraq ki, sinoveya maye çəkilən kimi xəstə rahatlaşır, ağrılar azalır, kortizon preparatları yeridiləndə də ağrıları tormozlayır, iltihabı müvəqqəti olaraq tormozlayır bu da xəstənin işinə yarayır ki, yaxşılaşdı. Amma sonradan daha da ağrılışmalar, daha da kəskinləşmə, daha da deformasiyanın sürətlənməsi prosesi baş verir ki, bu da ikincili ağrılışmadır. İltihabı prosesi düzgün yerli yerində lazımi dərman preparatlarını istifadə etməklə hormonal hormonal preparatlarsız bunu görmək mümkündür və iltihab biraz gec sonlanır. Hə, ola bilər 3 həftə, 6 həftə, 8 həftə çəkə bilər, 3 ay da çəkə bilər. İltabın tam sonlanması. Bu o demək deyil ki, mütləq qaydada e, hansısa kortizon preparatından istifadə etmək lazımdır. Kortizondan istifadə həmişə ən sonuncu həddə, ən son halda xəstənin iltab dəyərləri çox kəskin olduqda, vəziyyət çox ağırlaşmış olduqda müvəqqəti olaraq istifadə oluna bilər, daha ömürlük yox. Biz demək olar ki, hər gün rusiyadan bu problemlə ki, hansısa həkim hətta müvəqqəti deyib ki, Bən həkimə müvəqqəti olaraq bunu yazıram sənə, sonra ayıracağıq. Xəstə görürük ki, ona atanda vəziyyət yaxşılaşır, ağrılar azalır, azalır. Digər dərmanlar qurtarıb bitib, elə onu atmaqda davam edib, bir də ağırlaşmış vəziyyətə gəlib ki, artıq oynaqlarda dağılma, deformasiya hansısa problem baş verir. Bu dərman preparatı, hormonal dərman preparatlı, həm şəkil, həkimlik ömürlük dərman preparatı kimi yemək, qida və vasitəsi kimi qəbul etmək üçün deyil. O, hansısa 3, 6, 8 həftəlik, 3 aylıq, 5 aylıq istifadə oluna bilər. Həkim nəzarətində olmaqla, daha özbaşına öz yox. Özbaşına yox. Özbaşına olmamaq şərti ilə. Həmin e, oynaqlar digər oynağa da keçir, həmin e, deməli sinovit məsələsi iltihab, şişkinlik, biraz da ağırlaşdıqdan sonra isə daha digər məsələn bu sanaq oynaqına daha böyük oynaqlara keçə bilir ki, digər oynaqlarda zədələnir. Oynaqla onurğanın bu xəstəliklərdə zədələnməsi daha çox baş verir. Ümumiyyətlə onurğanın iltihabı xəstəlikləri daha çox bexterev xəstəliyində olur ki, keçən verilişimizdə danışdıq. Amma bu xəstəlikdə də istər-istəməz vitamin balansı zəiflədiyi üçün digər iltihabı konkret orada onurğada sinovial maye olmadığı üçün orada sinovit fonunda deyil, digər bilə vasitə təsir etməklə orda da qığırdaq toxumalarına, deformasiyalara səbəb olan hallar baş verir. Bu da əsasən ən çox ən çox boyun fəqərlərindən başlayır, sonra döş fəqərləri, sonra bel fəqərlərində. Hə. Amma əsasən bu xəstəlik yayılır, davam eləyir, inkişaf eləyir sinovial oynaqlarda. Yəni dizlərdir, dirsəklərdir, dizlərdi, bəzi oynaqlardır. Bu xəstəliyin ağrılışması zamanı çox rast gəlinir dirsək kontrakturalarına. Bu da bilək oynaqlarında, əldə ağrılar çox olduğu üçün xəstə qollarını hərəkət eləmäkdə çətinlik çəkir, B eləmir və onun nəticəsində də dirsək kontrakturası baş verir. Yəni ki, dirsək oynağı tamamilə axıra qədər açıla bilmir. Yarım vəziyyətdə və yaxud da ki tamamilə bükülə bilmir. Kontraktura vəziyyətində qalır hansısa bir vəziyyətdə. Xəstiyə istərsizəmiz həm görünüşcə çətinlik törədir, həm də elə əmək fəaliyyətini də tamamilə pozur insanın və gələcəkdə də digər oynaqların da kontrakturiyə gəlib çıxmasına, iltəhabın artmasına səbəb olan amillərdir. Çünki xəstə hansısa oynaqda hərəkətsizlik varsa, diz oynağında kontrakturası varsa, məsəl üçün İstər istəməs, çox hərəkət eləyə bilmir. Bir az hərəkət məhdudluğu yaranır. Hərəkət məhdudluğu yarananda artıq əzələdə atrofiyalaşma baş verir. Hələ iltihab da onu biraz daha ağırlaşdırır. Digər oynaqlarda da deformasiyaların getməsini sürətləndirir. Yəni bir oynaq sıradan çıxanda digər oynaqlara da təsir göstərir. Doktor, bizə adətən tamaşaçılarımız hansısa problemləri ilə bağlı yazanda mürttəxəh edirlər ki, bizə elə bir həkimə yönəldin ki, tez effektlı, müalicə tez nəticə versin. Aylarla biz getmək, müalicə almaq və qeyd edirsiniz ki, bu istərik ağrılışmış hallarda artıq elə bir ciddi deformasiyaya nəticələnir ki, əməliyyat göstərişi olur. Yəni gedib əməliyyata çıxmadan hansı mərhələdə həkimə müraciət etmək lazımdır ki, pasientlərində tamaşaçılarında istədiyi kimi daha qısa müddətə nəticə əldə edə bilərlər. Yəni 4-cü dərəcə deformasiyaya gəlib çıxmamış həkimə müraciət etmək lazımdır. Bilirsiniz, bu xəstəliyində ümumiyyətlə iltihabın əlamətləri görülərsə artıq həkimə müraciət etmək bu, lazımdır. Mütləq qaydadır reumatoid artritin ilkin başlanğıcı əllərdə və yaxud ayaqlarda bu xovlanma şəklində olur. Bu az da olsa olur, amma bəzi insanlar bunu ya hiss etmirlər ya başa düşmürlər. Bir məsələ nüansda var, bunu hiss etmə mənhüansları. Tamamilə fərqli bir problem ucubatından Məsələn, qadındır, baş ağrılar baş verir. Baş ağrısını aradan qaldırmaq üçün gündəlik ağrı kəsicili dərman preparatlarından istifadə etmək məcburiyyətində olur və ağrı kəsicili dərman preparatları fonunda da bu xəstəlik baş verirsə, o ilkin buxullanmaları xəstə hiss etmir. Ağrı hiss etmir, deyilmi? Ağrı hiss etmir, buxullanma da baş vermir. Xəstə onsuz da ağrı kəsicili dərman preparatları qəbul edir. Onu da qeyd edeyim ki, hətta baş ağrıları olduqda belə uzunmüddətli, ömür boyu ağrı kəsicili dərman preparatları ilə yaşamaq mümkün deyir bunun tamamilə həlli yolu mümkündür. O da bir başqa məsələdir. Bən o suallara cavab verəndə ona da cavab verərik. Onun da həlli mümkündür ki, insan ağlı kəsici siz yaşasın. İnsan ağlı kəsicilərlə yaşayırsa, bu cür xəstəliklərin başlanğıc fazəsini fazasını qaçırır. Onlar ağrılışmış formada xəstələrə müraciət, həkimə müraciət edirlər. Ağrı baş verir, qolunda, barmağında ağrır, boynunda ağrıyır, çiyin ağrıyır, fikirləşir ki, yəqinlə baş ağrılarımdan da səbəb oldu, ya əsebləşdim ondan oldu, Əli. bir ağrı kəsici dərman, ağrı keçirici dərman. Bunun fonunda onun başlanğıcını bəzən hiss etmirlər hiss etmədi, başa düşdüm ki, hiss etmədi. Sonrakı etapda heç olmasa deformasiya baş verməmiş, oynaqlar əyilməmiş, kontraktura baş verməmiş. Diz oynaqlarında kontrakturalar baş vermədən həkimə düzgün yəni, müraciət olunur. Amma artıq əllərdə aldı. bir şişkinlik, gözlə görülən bir fərq bəl, varsa Bəli, mütləq bəl. qaydada gözlə görünən şişkinlik olur. Amma gözlə görünən şişkinlik fonunda da xəstə dərhal həkimə müraciət edirmi? İnanıram sizə ki, etmir. Onda da etmirlər. Onda da etmirlər. Ancaq o zaman edirlər ki, əllə iş görə bilmir və yaxud daçı diz oynağı o qədər şişib ki, artıq yeriyə bilmir. Yəni hansısa bir hərəkət məhdudluğu verməlidir ki, bəzi insanlar həkimə müraciət etəsin. Doktor, onda da gələndə deyirlər ki, elə dərman yaz, elə müalicə et ki, mən bir neçə günə sağalım. Yəni belə bir möcüzələr görsələr. Yəni bir neçə gün yaxşıdır elə. Bəzən deyirlər ki, elə mən bu gün sağalmaq istəyirəm, səhər işim var. Bəli. Hətta bir dəfə belə bir xəstə olmuşdu ki, mən sabah toyda olmalıyam. Mən bu gün bu gün sağalmalıyam ki, sabah Bəli. toyda oynayım və Zehirli bir çubuğu yoxdur, əziz tamaşaçılar, həkimlərin. Əgər bizə yazdığınız kimi elə həkim bizə deyincə gedək qısa müddətə müalicə alaq deyirsənsə, siz həkimin qapısını vaxtında döyün. Bir məsələ də var. Yəni onu da qeyd ediyim ki, mümkündürmü bu hal? Bəli, mümkündür. Hətta ani dediyim kimi böyük dozalı hormonal dərman preparatlarından istifadə etməklə xəstəni hətta həkimin otağından bayıra çıxanda belə tamamilə fərqli yerişdə, fərqli ıı, ağrısız çıxarmaq mümkündür. Bəli. Amma bu lazımdır mı insana? Əgər o, o insana biz əvvəzedən izah edirik ki, biz bu ağrı kəsici, bu cür dərman preparatlarını sizə istifadə etsək, bu də ağrılarınızın qəflətən kəsilməsinə gətirib çıxarsaq, Bir məsələ, əgər onun uzun müddət istifadə etsən, ə, həmin hormonal dərman preparatından asıllıq yaranacaq. Sonra onun səndən ayırmaq daha çətin olacaq. İkincisi, onun fəsadı daha çox olacaq. Yəni problem varsa, onun çözülməsi bir vaxt alır. Əgər qəflət bu problemin çözülməsini istəyirsinizsə, burada bədənin hansızsa orqanların ə funksiyasının pozulması ilə onun haqqını ödəyə bilməyəcək. Ona başa başa gələcək. Bəli, başa gələcək. Hansısa digər orqanların gələcəkdə zədələnməsinə səbəb olacaq. Hansısa digər daxili orqanların funksiyasının zəifləməsinə və ya öz funksiyasının tamamilə itirməsinə gətirib çıxara biləsi hallar baş verə bilər. Ona görə də bu cür ağır iltihabi xəstəliklərin bir günə, iki günə arzusun kəsilməsini arzulamaq lazım deyil sağalmağa arzulamaq lazımdır. Bu xəstəlikdən sağalmaq mümkündürmü? Bəli, sağalmaq mümkündür, amma həmişəlik deyil. Mən həmişə deyirəm ki, xəstə bu xəstəlik ömür boyu davam edən xəstəlikdir. Bunun bir kurs müalicəsi ölənə qədər davam eləyir. Bu xəstəliyin bir kurs müalicəsi Yəni o deməkdir ki, xəstə ağrımaya bilər. Hətta olur ki, aylarla, illərlə mənim xəstam var ki, 3 il, 5 il heç bir dərmansız, heç bir dərman tablet qəbul etmədən ağrısız bütün orqanları çalışmaqla yaşayır. Amma reumatoid artrit xəstəsidir. Və ya Behterev xəstəsidir, və ya psariatik artrit xəstəsidir. Illərlə yaşayırlar, amma demək deyil ki, sağalıblar. Həmişə şuur altında bu insan bilməlidir ki, bu xəstəlik məndə var və ağrımadığı halda belə 3 aydan bir, 6 aydan bir, hər şey yaxşı olarsa, qaydasında olarsa ildə bir dəfə qan göstəricilərini, qan dəyərlərini yoxlamalıdır, iltihab dəyərləri yoxlanmalıdır və ona əgər ə, xəstəlik başlanğıcında bəzən hətta insan ağrımadan belə qan dəyərlərində, göstəricilərdə artıq dəyişikliklər baş verir ilc öncə yəni özü heç bir şikayət hiss etmir. Heç etmədən belə hiss edib, eee, biraz qulağının arına da vura bilər və yaxud da ki hiss etmədən belə qan dəyərlərində ona aşkarlamaq mümkündür və bu xəstə Ə, müraciət etdiyi həkim xəstənin gedişat xəstəliyinin gedişatını düzgün bildiyinə görə artıq xəstəliyin başlandığını bilir və dərhal ona müəyyən dərman preparatlarını, daha ağrı kəsicilər deyil, xəstəlinin gedişatına uyğun lazım olan dərman preparatlarını təyin edir ki, Bən bu da xəstəliyin sonradan ağırlaşmasının qarşısını alır və tez bir zamanda yenidən uzunmüddətli remisiyaya alınır. Remisiyaya nə deməkdir? Yəni xəstəliyin sakit dayanması dövrü. Remisiya dövrü qız qızıl dövrdür. İnsan nın həyat tərzinin yaxşılaşdığı bütün orqanların işlədiyi bir dövrdür. Amma oynaqlar zədələndikdən sonra o qızıl dövrü insan düzgün qiymətləndirə bilirmi? Xeyr, çünki e, iltihablı proses tormozlandıqdan sonra başlayır, başlanılır artıq oynağın zədələnmiş oynaqların bərpası. Bu da bir müəyyən müddət alır. Amma əgər oynaqlarda hələ zədələnmə baş verməyibsə, artroz baş verməyibsə, bəli, e, xəstəlikdə remissiya almaqla uzun müddətli normal sağlam yaşamaq yaşam e, bəxş etmək insana mümkündür Bu bütün xəstəliklərdə gecikmədən həkimə müraciət etmək lazımdır. Bir şeyə qeyd eləyirəm ki, bu cür xəstələr, ümumiyyətlə autumn xəstələrinin hamısı depressiya meyllilər, bu bütün dünyada belədir və depressiyaya düşdükcə də bu xəstəlik daha da ağırlaşır. Depressiya düşməyi nə deməkdir? Xəstə istərsə məsələn səhər yuxudan durur, buxollanma baş verir. O sırada e, biraz e, əhval-ruhiyyəsi pozulur. Mən niyə belə oldum? Bu xəstəlik hardan gəldi? Məni tapdı. Bax, bu hisslər xəstəliyi daha da ağırlaşdırır. Bütün hallarda bu hislərdən kənar olmaq lazımdır, pozitiv enerji ilə yaşamaq lazımdır. Mən bütün xəstə, bu gün xəstələrin hamısına yarma gələndə tapşırıram ki, mütləq ə, ancaq ə, televizorda ə, gülməli verilişlərə və konsertlərə baxmaq olar, ağlamalı o, üzənəraq verilişlərimizə, yəni bu üzənəraq verilişlərdən kənar olmalıdılar və belə verilişlərə baxmamalı. Bu şeylər özü bir patologiyadır əslində. Yəni xəstəlik mənbəyidir, həqiqətən də xəstəliyin mənbəyidir. Bu cür verilişlərdən, teleseriallardan hətta uzaq olmalydılar. Gülməli teleserial olsa ola bilər baxsan, amma orada dramatik səhnələr, kim kimi öldürdü, kim kimi kim, kim kimlə evləndi, kim kimdən boşandı. lazım deyil. Bu çox stres salaq şeydir. Yəni bu cür, bu cür həli. proqramlara baxan insanın remissiya almaq mümkün deyil. Və ya mümkün olsa da uzunmüddətli mümkün deyil, çünki o stress aqtır fonunda hormonal balansla dəyişir və mütləqindən xəstəlik atağa verir. Gəldiyinizə görə təşəkkür edirəm doktor. Çox sağ olun. Mən də təşəkkür edirəm. Əziz tamaşaçılar, bizim qonağımız Mayomet Klinikası nəzdində fəaliyyət göstərən Vertex Reumatologiya və Asiyapatiya Mərkəzinin rəhbəri Həkim Əli Əlizadə idi. Əgər həkimlə əlaqə saxlamaq istəsəniz, 050 367 4147 nömrəsinə zəng edə bilərsiniz. Eyni nömrəni 077 ilə də yığmaq olar. Bəli, əziz tamaşaçılar, beləcə həftənin son buraxılışı ilə sizin qarşınızdayıq və redaktorum qeyd edir ki, həmen sağollar, təcili sağollaşmalıyam. Gələn həftə yenidən sizinlə görüşmək ümidi ilə ayrılırıq. Sağ olun, sağlamlıqla qalın.